Şuşada Milli Qurtuluş Günü və Şuşa Bəyannaməsinin imzalanmasının ikinci il dönümü münasibəti ilə beynəlxalq konferans keçirilir. Konferans Hakim Yeni Azərbaycan Partiyası tərəfindən təşkil edilib və Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyası ilə birlikdə keçirilir. Ədalət və İnkişaf Partiyası sədrinin birinci müavini Binəli Yıldırım artıq ötən gündən Şuşadadır və bir qədər əvvəl konferansda çıxış etdi. Qeyd edim ki, konferansın birinci paneli artıq başa çatıb və hazırda qısa fasilədən sonra ikinci panel başlayacaq. Milli Məclis sədrinin birinci müavini Əli Hüseynli bizimlə birlikdədir və Əli müəllimlə həm Şuşa bəyanaməsindən ötən iki ili, həm də bugünkü konferansı dəyərləndirəcəyik. Əli müəllim, Şuşada xoş gördük sizi. Bugün hava qəşəng günəşlidir, dünən yağış yağırdı, bugün günəşlidir. Və bugünkü konferans həm də Şuşa bəyannaməsinin ikinci il dönümünə həsr olunub. Şuşa bəyannaməsi dövlətlər arasında unikal bir sənəddir və artıq iki ildir ki, bu sənəd bizim münasibətlərimizin yeni əsasını təşkil edir. Necə qiymətləndirirsiniz bu iki ili, bu iki il ərzində Azərbaycan-Türkiyə münasibətləri hansı şəkildə, hansı formada inkişaf etdi? Həqiqətən də bugünkü konferans çox müstəsnə bir əhəmiyyət kəsb edir. Ona görə ki, konferans Qurtuluş gününə, Heydər Əliyevin 1993-cü ildə Azərbaycana hakimiyyətə qayıtmasının yubiley ilində təşkil olmuşdur. Eyni zamanda Şuşada zamanında Azərbaycan-Türkiyə münasibətləri keyfiyyətlə yüksək bir səviyyəyə qaldırıldı. Cənab Prezident İlham Əliyev və Sayın Ərdoğanın imzaladığı Şuşa bəyannaməsi qəbul edildi. Bu, Azərbaycan-Türkiyə arasında siyasi, hərbi müttəfillik deməkdir həm də. Bu iki hadisə bugün hakim partiyaların birgə təşkilatçılığı ilə qeyd olunur. Əlbəttə, biz bu hadisəyə, bu konferansa həm də müstəsnə əhəmiyyət veririk. Ona görə ki, biz həm keçdiyimiz yolu analiz edirik. Gələcəyə baxışları söyləyirik. Hər iki tərəf, konferansda həm Azərbaycan tərəfi, həm Türkiyə tərəfi dərin əminliyini vurğuluyor ki, bizim xalqlarımız düz yoldadır, bizim xalqlarımız liderlərin seçdiyi bu müttəfiqlik yolunu qəbul edir, buna qəlbən sevinir. Çünki xalqlarımız arasında onsuz da milli, dini, dil bərabərliyi mövcud idi. Amma xalqların bu istəyini dövlət səviyyəsində, siyasi səviyyədə məhz ölkələrimizin liderləri bəyannamə ilə müttəfiqlik səviyyəsindən qaldırmış oldular. Əlbəttə, 93-cü ildə Heydər Əliyevin hakimiyyətə gəlməsi xalqda ümid yaratmışdı ki, Qarabağ işğaldan azad olunacaq. Və Heydər Əliyev 93-cü ilin qış aylarında artıq ilk dəfə uğurlu hücum əməliyyatı həyata keçirdi. O həm də göstərdi ki, Qarabağ işğaldan azad etmək mümkündür. Sonralı 2016-cı ildə Azərbaycan ordusu Heydər Əliyevin başladığı bu uğurlu hərbi əməliyyatı təkrarlandırdı. Ali Başkomandansa 2020-ci ildə Qarabağı işğaldan tam azad etdi. Amma bu proseslərdə Türkiyənin mənəvi və siyasi dəstəyi əvəz olunmaz oldu. Məhz bu baxımdan, Qurtuluş ilə, Qurtuluş gününün yubileyi ilə Şuşa bəyannaməsinin iki illiyi bir konferansda qeyd olunur. Yəni, bu hadisələr, bu hadisələrin mənası ülvi surətdə bağlıdır. Onu da demək istəyirəm ki, Azərbaycan-Türkiyə münasibətlərinin bu səviyyədə olmasının həm də səbəbi, səbəbkarı Ulu Öndər Heydər Əliyev olmuşdur. O zamanlar, o Naxçıvan Muxtar Respublikasına rəhbəri elədiyi dövrdə heç Azərbaycan müstəqil də deyildi. Hətta müstəqilliyi bəyan etdikdən sonra da belə Azərbaycan-Türkiyə münasibətləri o səviyyədə olmamışdı. Amma Heydər Əliyev Naxçıvan Muxtar Respublikasına rəhbər edildiyi dövrdə artıq qardaş Türkiyə ilə çox yaxın əlaqələr qurmuşdu. Bunun ilk səbəbi ondan ibarət idi ki, Heydər Əliyev dünya maştablı bir şəxsiyyət idi. O SSRİ rəhbəri edəndə də onu hamı tanıyırdı və o da bir çox dövlətləri yaxından tanıyırdı. Və əslində, Sovetlər Birliyi dövründə də Heydər Əliyev, həm də Türkiyə ilə münasibətlərin isinməsi, daha yaxın olmasından ötürü də müəyyən adımlar atmışdı və Türkiyənin demək istəyirəm ki, o dövrdəki rəhbərliyi də, Süleyman Dəmirəl kimi də şəxsiyyət, onlar hamısı Heydər Əliyevi dəyərləndirirdilər. Və Heydər Əliyev o illərdə məhz Türkiyə ilə qurduğu yaxın münasibətləri görə də həm də Naxçıvanı
koruyabildi. Ermənistan işğalından koruyabildi. Ve nihayet hemen o kurtuluş Qarabağın da kurtulmasına, işğaldan azad olunmasına getirip çıxardı. Bu baxımdan bugünkü tədbir rəmzi xarakter daşıyır. Azərbaycan-Türkiyə birliği həm də Qarabağın işğaldan azad olunmasında müstəsna rol oynayıb. Minnətdaram müəllim. Hatırladım ki, müsahibim Milli Məclis sədrinin birinci müavini Əli Hüseynli idi. Biz Şuşada bugün Milli Qurtuluş Günü və Şuşa bəyannaməsinin imzalanmasının ikinci il dönümü münasibəti ilə keçirilən beynəlxalq konferans barədə danışırdıq.